Hər vaxtınız xeyir. Real intervyu efirdədir. Son günlər ölkədə koronavirus səbəbindən ölüm hallarının sayı artıb. Bunu mütəxəssislər ağırlaşmanın çox olması ilə əlaqələndirirlər. Ölkənin koronavirus gündəmini Təbibin İdarə Heyəti yanında Tibbi Elmi Komitənin sədri professor Akif Qurbanovla birlikdə müzakirə edəcəyik. Xoş gördük Akif müəllim. Xoş gördük. Akif müəllim, öncə hazırda ölkədə koronavirusla bağlı vəziyyətdən danışaq. Eee, siz bilirsiniz ki son günlər e, Azərbaycan da COVID-19-a yolxanların sayı artmışdır. Artıq 2000-in üzərindədir gündəlik yolxma sayıları. E, bir müddət bundan əvvəl isə çox həyəcanlı bir <coughs> vəziyyət yaranmışdır. Sanki gündəlik hər gün bu yolxma sayıların artması davam elirdi. Hətta bir dəfə 2700-ə də çatmışdı. Belə bir şey sözsüz ki, hamını e, çox narahat etməyə başlayırdı. Amma belə deyim ki, bir qədər ə son vaxtlar əgər <coughs> izləyiriksə son bir neçə gündə artıq yoluxma saylarının təqribən 2200-2500 arasında dəyişməsinə şahid oluruq. Yəni yoluxma saylarının artmasında sanki bir stabilləşmə yaranıb, sanki bir stabillik yaranıb. Bu bizi bir qədər sakitləşdirir. Əslində elə epidemiyanın özünün bir qanunuyğunluğu var. Bunu biz əvvəllər də bir neçə dəfə demişik. Yoluxma sayıları əvvəlcə artma tempində davam eləyir. O özünün yüksək nöqtəsinə, pik vəziyyəti deyirik biz ona çatır. Sonra pik vəziyyətində müəyyən qədər qalır və sonra yoluxma sayıları azalmağa azalma istiqamətində gedir. Biz sanki bu hal-hazırda yenə də üçüncü dalğa dediyimiz o vəziyyətin pik vəziyyətini sanki yaşayırıq. Çünki yoluxma saylarında gündəlik artımlar artıq demək olar ki yoxdur. Sanki bir qədər stabilləşmişdir bu. Əgər bizim belə deyək ki, gözləntilərimiz özünü doğrulsa, ə e, yoluxma sayıları bundan sonra e, belə deyək, daha artmasa, gündəlik yoluxma sayıları artım olmasa, onda bir müddətdən sonra biz yoluxma saylarının hətta azalmasını da müşahidə edə bilərik. Bu qanunuyğundur belə bir şey. Və yoluxma saylarının belə sabitləşməsinin səbəbi nə idi? Çünki e, bilirsiniz, artıq bir bir neçə tədbirlər həyata keçirildi. İlk növbədə e, Bakı və böyük şəhərlərdə, Sumqayıtda, Abşeronda məktəblər artıq yenə onlayn rejimə keçdilər. Yəni sanki məktəblər müəyyən müddət müvəqqəti də olsa bağlandı. Bu mənə elə gəlir ki, bu bir səbəbdir. Yoluxma sayıların stabilləşməsində, kəskin artmasının sayın səbəblərindən biri bu olub ola bilər. İkinci bir tərəfdən artıq bilirsiniz Ay bir xeyli müddət də vaksinasiya start verilib. Artıq bizim yarım mil yarım milyona qədər, 500 minə qədər insan artıq vaksinin ikinci dozasını da qəbul edib və bu da müəyyən bir insanlarda immunitetin yaranmasını təmin edib və müəyyən bir qism insanlar artıq yoluxub, xəstələnib, sağalıblar, onlarda da immunitet var. Vaxt dediyimiz bu faktorlar ə e, sanki bu yoluxma saylarının həddən artıq artmasının sanki qarşısını almaq üçün bir vasitədir. Bir də insanlarımız artıq hamı bilir ki, çox e, sanki anlaşma göstərirlər buna. Artıq əvvəlki kimi deyil ki, kimsə deyək, xəstəliyə inanmır, kimsə vəs-eyrə. Artıq bu e, tədbirlər mənimə gəlir ki, gələcəkdə yaxın günlərdə, ən azından yaxın günlərdə yoluxma saylarının kəskin artmasının qarşısına alan bir səbəblərdəndir və bu da bizi bir qədər sakitləşdirir, amma arxaınlaşmaq olmaz. Həmin o qorunma tədbirləri yenə davam etdirilməlidir. Vaksinasiya davam eləyir, yüksək tiplə davam eləyir. Ölkəyə vaksinlərin gətirilməsi yenə də davam eləyir və vaksinasiyada artıq 40 yaşından yuxarı şəxslərə Bəli. başlanıb bu vaksinasiya və bu da bizi sössüz ki e, hesab eləyirəm ki ə çox böyük fəsadlaşmalardan müəyyən qədər qoruyacaqdır. Akıməmməd bəlkə qeyd etdiniz ki, yoluxma sayıda stabilləşmə var, amma ölüm sayı bir qədər yüksəlibdi. Bax bundan bağlı nə deyə bilərsiz? Bilirsiniz, əslində ölüm saylarının, ölüm sayının mən deməzdim ki, çox yüksəlib. Bu yoluxma sayına ekvivalent olan bir şeydir. Yoluxma sayıları çox olanda ölüm sayı da çox olur. Məsələn, bu günkü məlumatda ee 2300 gündəlik yoluxmadır. 36 nəfər ölüm hadisəsidir. Ər faizlən hesablasaq bu təqribən 1.2 faiz eləyir. Amma dünyaya baxsaq, ümumi dünyədə isə ee yoluxma ölüm halları 5 faizə qədərdir, belə deyək. Belə götürsək e, yoluxma sayıları ilə müqayisə etsək ölüm hallarını. Ölüm hallarının mən deməzdim ki, eşdə çox yüksəkdir. Həmin o 1.2 faiz pandemiya başlayandan bu görülmüş tədbirlərin nəticəsidir ki, bizdə 2%-in üstündə olmayıb ölüm faizi. 1-2% faiz arasında dəyişib. Elə indi də həmin göstəricidir. Məsələn buna bir ölüm cüzdür. 36 nəfər sözsüz ki, çoxdur ölənlər. Amma gəlin buna baxaq görək nə qədər insan yoluxub, nə qədər insan xəstələnib. Ona baxanda artıq hər şey öz e, cavabını tapır ki, yəni həmin o ölüm halları 1-2%-in arasındadır. Aha. Bəs bu virusun e, mutasiyaya uğramasına bağlı nə deyə bilərsiz? Eh, mutasiya şey keçən ilin sonlarından bəri yayılmışdı bu xəbər. Belə deyək, hətta biz bunu haqqında məlumat verdik. Mən elə gəlirik, ilk dəfə Real TV-də məlumat verdik. Bu keçən yaydayıydı, 2019-cu ilin yayında. Məncavqust ayında idi. Artıq onda mutasiya haqqında biz danışırdıq. Və elə o vaxtda qeyd etmişdik ki, eee COVID virusu, koronaviruslar, yeni tipdə koronavirus, istərsə də ümumiyyətlə koronaviruslar mutasiya meylli viruslardır. İstərsəmiz biz onun mutasiyalarını görəcəyik. Amma biz qapaq açıdandan proqnozlaşdıra bilmirdik ki, bu mutasiya özünü necə göstərəcək görəsən? Eee necə bir virusla mutant, mutant virusla qarşılaşacaq? Artıq qarşılaşdıq ondan. Şələ Britaniya ştamları, sonra Cənubi Afrika ştamları və bir çox çoxsaylı mutantlarla qarşılaşdıq və bu da çoxsaylı bir e, müzakirələrə səbəb oldu. Bu mutant viruslar öz xüsusiyyətlərini necə dəyişib. Bax bu dəqiq hal-hazırda bir ara e, bir söhbətdə oldu, bir müzakirələr getdi ki, e, mutasiya, mutasiya uğramış virus, e, virusda ağırlaşmaların sayı çoxdur, ölüm hallarının sayı çoxdur. Amma lab bir neçə gün bundan qabaq dünyanın ən nüfuzlu elmi jurnalı olan Lancet jurnalı məlumat verdi ki, tam araşdırmanın nəticəsi olaraq məlumat verdi ki, bəli mutasiya olmuş virus istər böy e, deməli Britaniya ştamı olsun, istər Cənub-Afrika ştamı olsun, ancaq virusun yoluxma qabiliyyətinin artması ilə nəticələnib mutasiya. Yəni virusun öldürücülük qabiliyyətində, xəstəliyin ağırlıq dərəcəsində ağırlıq dərəcəsinə bu təsir etmir. Beləliklə, indi biz son araşdırmaların nəticəsini deyə bilərik. Yeni bu mutas mutant tüştamlar, hansı ki biridsiz Azərbaycan da rast gəlinir artıq bu mutant tüştamlara. Bu mutant tüştamlar xəstəliyi daha da yoluxucu eliyib. Ancaq xəstəliyin ağırlıq dərəcəsində və bir də ki, öldürücülük qabiliyyətində elə bir fərq aşkar olunmayıb. Bilirsiniz, bax bu elə yoluxduruculuq qabiliyyətinin artıq olması özü narahatlıq doğurur. Çünki virus yoluxduruculuğu artırsa, Çox saylı insanlar xəstələnir. Çox saylı insanların arasından da ağır xəstələrin sayı da çox olur, ölüm hallarının da sayı çox olur. Bax ona görə bizi bu narahat eləyir. Ona görə o vaxtda elə həmişə də biz də müraciət edirik bütün tibb işçilərlə müraciət edir insanlarə ki, bir qədər də ciddi qorunmalıyıq. Aha. Virusdan qorunma üsullarından biri də maskalardır. Ümumiyyətlə bu parçadan hazırlanan maskalar bizi qoruya bilirmi? Çünki bilirsiniz ki, şəhərdə insanların əksəriyyəti bax bu parça maskalardan istifadə edir. Biz siz mən e, bir söz deyim, tibbdə qəbul olunmuş maska var. Ona biz tibbi maska deyirik. Bu tibbi maska nəyə hesablanıb? Bizim sərbəst nəfəs almağımıza hesablanıb, biz də bizi, bizi qorumağa hesablanıb. Ən yaxşı qoruyucu vasitə tibbi maskadır. Tibbi maskadan istifadə ediriksə, biz həm rahat nəfəs ala bilərik, həm də yaxşı qoruna bilərik. Başqa maskalar haqqında mən bu sözü deyə bilmərəm. Başqa maskalar ola bilər, yaxşı qoruyar, onda ıı, nəfəs almaq çətinləşər. Və ya xotda nəfəs alma asandılar, yaxşı qormaz. Onun bax bu iki xüsusiyyəti əsas. Və bir də çox ıı, bəzən bilərəkdən, bilməyərəkdən də, bəzi hətta çox təəssüf ki, həkimlər də danışır ki, virusun ölçüsü 100 nanometrdir. Yəni bu millimetrində deyək ki, onda biri qədərdir. Bu maska onsuz da bu virusu saxlamaır. Bu bu maskadan nə istifadə etmək lazımdır? Bu maska virusu saxlamaq üçün deyil. Bu maska biz danışanda, öskürəndə, asqıranda ağız boşluğundan, burun boşluğundan çıxan aerosolları saxlamaq üçündür. Çünki viruslar özləri tək yayılmırlar, o aerosolların içində yayılırlar. Biz bizim maska aerosolları saxlayırsa, deməli virusları da saxlayır. Bir də ə, açıq havada da bu maskaların istifadəsi önəmlidir, deyilmi? Bəli, artıq bilirsiniz ki, bir müddətdir ki, açıq havada da maska geyinmək qərarı var. Yəni ictimai yerlərdə, xüsusən ictimai yer iki və daha çox insanın olduğu yerə biz ictimai yer deyirik. Bu küçə çıxdıqsa deməli ictimai yerdir. Amma mən bir şeyi qeyd etmək istəyirəm ki, açıq havada maska geyinməyin əhmiyyətli nədən ibarətdir? Və bunun bir əhmiyəti var. Məsələn, biz əgər maska küçəyə çıxanda gəlin maska geyinməyək. Onda kimlənsə görüşürük, maska geyinmək yadı, maska taxmaq yaddan çıxır. Harasa bir marketə daxil oluruq, maska taxmaq yeni yaddımızdan çıxır. Amma bu açıq havada maskanın taxılmasının əsas əhmiyəti nədir? Biz onu artıq yaddan çıxartmırıq. Yəni küçəyə çıxdıq, maska olur bizdə. Kimlənsə görüşsək də, hansı marketə girsək də, hara daxil olsaq da, nəqliyyata minsək də belə o maska bizimlə birlikdə olur. Bax bunun ən böyük elə üstün cəhəti budur ki, elə açıq havada Biz əgər gəlin maska geymək, onda həm şey yadımızdan çıxacaq. Marketə də maskasız girəcək, avtobusa, nəqliyyat vasitələrində də maskasız olacaq. Ona görə də hə, yadımdan çıxdı, qaldı cibimdə, çantamda qaldı vəsaitə-vəsait. Amma e, indi bu açıq havada maska taxmağın əsas üstün cəhəti budur ki, biz evdən çıxdıq, maskada oluruq, bir də evə gələndə də yenə də maskada oluruq, evə daxil oluruq. Bax belə, əsas bunun üstün cəhətləri budur. Aha. Üümmət bilirik ki, ölkədə 3 ay dək artıq vaksinasiya prosesinə başlanılıbdı. Həmişə biz danışırıq bu yoluxmamaq üçün hansı üsullardan istifadə edək. İndi amma vaksindən sonra biz növbəti dəfə yoluxmamaq üçün hansı üsullardan istifadə etməliyik? Deməli, əsas odur ki, bu vaksin bizim çünki əsas belə deyək, kəlləkarımızdır, başqa bizim bir vasitəmiz yoxdur. Yaxşı ki bu vaksin də artıq qısa bir zamanda, belə deyim, 1 il müddətində və bir az da tez hazırlandı, istifadə olunmağa başladı və siz də bilirsiniz ki, Azərbaycan ilk vaksin istifadə ediyən ölkələr sırasındadır. Çünki siz burada e, ölkə rəhbərliyinin, e, müvafiq qurumların çox böyük əməyi var e, ki, birbaşa vaksinlərin alınıb gətirilməsi və istifadəsi bu heç də asan bir şey deyil. Per özünüz görürsünüz, bəzi ölkələr hələ lap yeni başlayıblar, amma bizdə artıq demək olar ki, 1 milyona qədər insan artıq vaksinasiya olunub. Amma hamı bilməlidir ki, heç bir vaksin, o cümlədən COVID vaksini insanı 100% qormur. Vaksin olanların müəyyən bir qismində 5-10% də xəstələnmə halları ola bilər. Amma bunun əhmiyəti nədir? Əhmiyəti odur ki, vaksinasiya olunanlar xəstəliyi yüngül keçəcəklər, keçitsələr belə ağırlaşmalar onlarda demək olar olmayacaqdır. Bu bir. İkincisi böyük qism insanlarda infeksiya ümumiyyətlə yoluxma olmayacaqdır, xəstələnmə olmayacaqdır. O çıq qaldı e, vaksinasiya olunmuşuq. E, mən bir məsələni də qeyd edirəm ki, ikinci hazırda istifadə etdiyimiz vaksinin ikinci dozasının vurulmasından sonra, ikinci dozasının vurulmasından sonrakı 2 həftə müddəti keçdikdən sonra vaksin tam qorumağa başlayır. Bunu istəyirəm hamı bilsin. Çünki bu gün vaksin vurdurdum. Sabahları arxayınlaşın. 1-ci doza bu gün vurulub. Sabahları arxayınlaşdırma istəyirəm, gedim, gəlim, vurunmayım filan. Bu düzgün deyil. Yoluxma ola bilər. Bir də təkrarlayırəm, həm bunu eşitsin ikinci doza vurulandan 2 həftə sonradan vaksin qorumağa başlayacaqdır. Amma qoruyacaqdır. Bizim müəyyən bir qismimiz xəstələnə bilər iken. Heç kəs bilmir ki, o b dediğimiz 5-10 faizin içərisinə düşəcək, düşməyəcək. Ona görə də pandemiya dövründə vaksin olunmuşlar, olunmamışlar hamı qorunmağa bir zəruridir. Bu qorunma zəruridir hamı üçün. Pandemiya bitənə qədər bu qorunma vacibdir. Vaksinasiya olunmuşam, mənə lazımdır maska gəzdirmək və yaxud da vəsaitə bu, bu kimi fikirlər mənə elə gəlir yanlış fikirdir. Nə üçün? Çünki vaksinə sorulmuşlarda xəstəlik güngül keçəcək, simptomsuz keçəcək, artıq o infeksiya mənbəyi necə biləcək və xəstəliyin yayıLMasına şərait yaradacaq. Bu isə əlbəttə ki arzuolunmaz bir şeydir. Mhm. Axtarım istəmirəm bir məsələdir, mən sizə təmir edirəm. Hər kə dozanı qəbul etmiş vətəndaşda antitel yaranmırsa, bax o nə edə bilədi? Yəni yenidən də növbəti dəfə vaksin vurdura bilər, yoxsa artıq ona yasaktır? Bilirsiniz, hər bir vaksinin, hər bir dərman preparatının özünün xüsusi göstərişləri var və bu göstərişlər əsasında olunur vaksinasiya. Yəni vaksin vurulduqdan sonra ola bilər kimdəsə diye ki antit cisimlər yaranmasın və s. amma birinci növbədə, ilk növbədə onun səbəbi araşdırılmalıdır. Niyəcün həmin o vaksin vurulub, onda hansı səbəbdən o antit cisimlər yaranmayıb, immunitet formalaşmıb. Bundan sonra bir qərar vermək olar. Doğrudan da elə bir səbəb ola bilər ki, vaksin vurulduqdan sonra immunitet yaranmasın. Məsələn, immun çatışmazlığı adında bir hallar var. Bu hallarda immunitet zəif yarana bilər və ya hətta yaranmaya bilər. Bu halların araşdırılması mənə elə gəlir ki, lazımdır hər bir konkret aldı. Əgər doğrudan da belə bir şey aşkar olunursa, bizim e, bizdə sual olmayacaq ki, bu şəxsi yenidən vaksinasiya etmək lazımdır yoxsa yox. Bizim birinci sualımız olmalıdı. Bu şahsdə niyə immunitet yaranmadı? Virusa bir qism insanlar var ki, məsəl üçün çox asanlıqla keçirə bilər, amma bəzi insanlar var ki, çox çətinliklə bunu ötəsindən gələ bilər. Nədən asılıdır bu? Orqanizmin xüsusiyyətlərindən çox bir şeylər asılıdır. Bu bir, ikincisi bizim immunitet adlandırdığımız, biz e, immun immunitetə həyat keçirən bir immun sistemimiz var. Onun vəziyyətindən asılıdır. Bir də ki, hamı bilir ki, bu xəstəliyin özündə risk amilləri var. Məsələn, bir neçəsini yadınıza salıram məsələn, arterial hipertoniya, şəkərli diabet, böyrək xəstəlikləri, xroniki xəstəliklər, xroniki ağciyər xəstəlikləri olanlar bu xəstəliyi daha ağır keçirirlər, bu belə. Amma ümumi qəbul olunmuş bir şeydir ki, insanların 70-80% bu xəstəliyi ya simptomsuz ya da yüngül keçirir. Qalan o 20-25%, 30% hallarında ağır keçirir. Onların da kiçik bir hissəsində fəsadlaşma və ölüm halları müşahidə oluna bilər. Bilirsiniz, Bu böyük insanların böyük qismi deyir ki, bu xəstəlik yüngül keçirir və yaxud da e, bu əlamətləri elə yüngül soyuqdəymə əlamətləri kimi olur. Bu bir tərəfdən həmin şəxs üçün yaxşıdır ki, yüngül keçirdi. Amma gəlin baxaq o biri tərəfinə. Bu şəxslər virusu gəzdirir, amma özləri də bilmirlər infeksiya mənbəyidir. Onda epidemiyanın yayılmasında, virusun yayılmasında əsas rol elə bu şəxslər də olur. Yəni ki, Məsələn biz nəyə görə ehtiyat eləyirik? Çox ehtiyatla yanaşırıq. Uşaq bağçalarının, məktəblərin açılmasına çox, çünki həmin yaşda olan uşaqlar çox vaxt xəstəlik simptomsız keçirirlər. Onlar yoluxurlar, virusu gəzdirdirlər bədənlərində, amma xəstəliyin əlaməti yoxdur, amma onu evə gətirirlər. Evdə yaşdılar, xəstələr vəsair ola bilər. Onda bu xəstəliyin yayıLMasına səbəb ola bilər. Yəni simptomsız, əlamətsiz xəstəlik şəxsin özü üçün yaxşıdır, amma ətrafdakılar üçün arzula olunmazdır. Aha. Çox sağ olun. Təşəkkür edirəm ki, studiyamıza gəldiniz və suallarımıza cavablandırdınız. Oldu, Biz ölkədə koronavirusla bağlı ümumi vəziyyəti müzakirə etdik. Qonağımız isə Təbibin İdarə Heyəti yanında Tibbi Elmi Komitəsinin sədri professor Akif Qurbanov idi. Sağ olun.